وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillah, vahdu və salatu və salamu alə mənlən nəbiyyə bədə əmə bəd. Sonra Şeyx Albani rahimullah xavaricilərin o zəlalətlərin bəyanlayır və bildirir ki, yəni onlar həm düzgün yanaşmayıblar və düzgün yanaşmamalar hələm qalsın qırağı, hələm ondan sonra da məsələləri başqa cür götürüblər. Və məsələn, xavaricilərin dinində, ümumiyyətlə izbirlərin dinində sən mütləq deməlisən hakim kafirdir. Və şeyx deyir ki, rahimullah, bunlar bundan sonra yenə düzgün yol tutmayıblar. Hələn bu düzgün deyil, aydındır. Və təkfir eləyəndən sonra başlayıblar inqilab eləməyə. O da düzgün deyil. İnqilab da düzgün deyil, axı. Rəbbani yol deyil, yəni peyğəmbərlərin yolu deyil. Yəni, məsələ həlli şeyx deyir ki, indi nədədir? Şeyx deyir ki, indi şəri yolla, şəri qaydanla islah necə olur? İndi ondan danışır. Və şeyx deyir ki, rahmetullah, İzən, litəhqiqə hədəl binə, həzən nəbə, daha doğrusu, əl-Qur'ani, əl-Haqq, qalə ta'alə, huvəl-ləzi ərsələ rəsuləhu bil-hudə, və dinil-haqqi li yudhirəhu alə d-dini kulli, huvəl-minhəc, daha doğrusu, mə huvəl-minhəc və mə huvəl-tariq. Yəni, Allah subhanətə alə vəd edib ki, Allah subhanətə alə öz dinin isar edəcək. Və kafirlər, münafiqlər və s. və s. istəməsələr də Allah öz dini yayacaq. Bu Allah-u Teala bizə bildirib. Sadəcə Allah-u Teala qaydalar qoyub. İslah yolları. Necə bu dinə nail olmaq yolları. Aydındır. Necə bu şəriyyətə nail olmaq. Şeyx də deyir ki, yaxşı o yol hansıdır? Hansı yoldur? İndi danışır ki, Lə şəkə ənə tariqu və məkənə Rasulullah sallallahu aleyhi ve sellem yudən din və yüzəkkiru əshabəhu fi kulli xutbə bihi və xeyrul hədiyi hədiyun Muhammed sallallahu aleyhi və aleyhi və səlləm. Şeyx də deyir ki, rahimullah, bu yol Peyğəmbər sallallahu aleyhi və səlləm yoludur. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm özü deyir ki, ən xeyirli yol nədir? Muhammed sallallahu aleyhi və səlləm yoludur. İzən fəaləl muslimin kəffə və bi xassa minhum mən yəhtəmmu li adətil hükmli bil-İsləmi aləl-ardı, əl-İsləmiyyə bəl-ardı kulliyə, ən yəbdə bin heysu bədə Rasulullah sallallahu aleyhi ve sellem, və humə yükənni nəhnu ənhu bi kəlimətəyin, xəfifətəyin, ət-tasfiyyətu və tərbiyyə. Yəni, şeyh deyir ki, rahimullah, ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem necə başlayıb, oca başlama lazımdır. Yol odur. Və xulasa şeyh, İki dənə kəlmələ deyir, yüngül, rahat kəlmələ, onu demək olar. Şeyx deyir ki, rahimullah, ət-tasfiyyə və tərbiyyə, təmizlik və tərbiyyə. Təmizlik burada daxilən və zahirən. Təmizlik əqidədə, bura hamısı daxildir. Təmizlik və tərbiyyə. Tərbiyyə, xüsusən müsəlman cavanlarda tərbiyyə, İslami tərbiyyə. Və bu iki şey nail olsalar müsəlmanlar, onda Allah-u Teala hökmün nail ola bilərlər. Təsfiyyə və tərbiyyə. Dəlikə nənə nəhnu nə'ləmə həqiqətən yəğvəlu ənhə mə yətəqafələ ənhə lənhu lə yümkünü əl-ğaflə ənhə yətəqafələ ənhə uləyəkəl gulə əl-ləzina leysə ləhum həmmun illə iələmi təkfirül hükkəm thümmə lə şeyh. فَيَظُلُّونَ كَمَا ظَلَّتِ الْجَمَاعَةِ مَنْ قَبْلَهُمْ يَدُؤُونَ إِلَى إِقَامَةِ الْحُكْمِ الْإِسْلَامِ عَلَى الْأَرْضِ لَكِنْ دُونَ أَنْ يَتَّخِذُوا لِذَلِكَ أَسْبَابَ مَشْرُوعَةَ فَيَظُلُّونَ يُعْلِنُونَ تَكْفِيرَ الْحُكَّامِ ثُمَّ لَا يَصْدُرَ مِنْهُمْ إِلَّا الْفِتَنِ. Yani Şeyh Rahimullah deyir ki, ola xavariclər ümumiyyətlə düzgün yol tutmuyorlar. Birinci təkfir illə, təkfirlər təbii ki düzgün deyil. Çünki təkfirin qaydaları var axı. Belə deyil ha, belə qutardı kafir.
Çünki Allahın hökmünə hökm verməməyi hansı küfrdəndir? Küfrül ehtiqadı yoxsa küfrül əməli? Hansıdır? Küfrül əməli. Əməli küfrdür. Necə ki zina, necə ki oğurluq, necə ki riba. Sən zina ilə dərhal təkfir eləyirsən, yox. Həmçinin Allahın hökmünə hökm verməyəndə dərhal təkfir eləmək olmaz. Çünki bu küfür o küfürlərdəndir, yəni böyük günahlardandır. Yəni, xavaricdən zəlaləti ondadır ki, onlar qeyri-şəxsiz təkfir edirlər. Və lakin bizim bu xavaricdər, müasirlər, deyirlər, Allahın hökmünə hökm verməyən kafir təkfir edirik. Deyirik, yaxşı, onda zina eləyən təkfir edirsən, deyir, yox. Deyirəm, sən mənhəcivə görə zina eləyən də kafirdir. Deyirik, ona şey lazımdır, belə, o günahdır. Biz deyirik, elə bu da günahdır da. Bu da elə o qismdədir də. Necə bunu eləyirsən sonra, ya... Biz onlara ona görə deyirik, ya təkfir ilin hamısını gedin xavaricdən yana əslin o Əli ibn Əbi Talibin vaxtındakilərə, babalarımıza, Zülxüveysinə, şeyx sayın özümüzə, ya da tərkülün xavaricdiyi, ziddiyatı, gəlin əhlüsünlə və cəməyə. Yəni, şeyx deyir ki, rahimullah, birinci qeyri-şərtsiz təkfir edirlər və sonra onda nə nəticələri gətirir? Nəticələri fitnə. Çünki indi 21-ci əsrdə yaşayırıq da, yəni, xristiyan tarixinə geçsək, desək, bütün bəlalar ümmətə məhz bu məsələdə gəlib. Xüsusən 20-ci əsrdən sonra, Həsənin bənnan şeyindən sonra, mənhəcindən sonra, sonra Seyyid Qutubun təkfir mənhəcindən sonra, bütün, xüsusən bu 20-21-ci əsrdə olan müsəlman ölkələrində problemlər hamısı bu fikirlərə görədir. Qeyri-şəxsi təkfirə görə. Onun da nəticəsində nə nəticələr verir? Bax, Suriya bax, odur, Afqanistan odur, hamısı odur. Təbii ki, qardaşa, biz çıxırıqa, qırağa ərdən. Hə. Şeyx deyir ki, Rahimahullah, və al-baqi fi hədiyi sənəvat əl-əxirə əlləti tə'ləmunəhə bədəən min fitnətil haramın Məkki. Yəni, şeyx deyir ki, yəni bu son illərdə ki, böyük hadisələ oldu, yəni Məkkə Cüheyman söhbəti Kəbəni çalmışdılar və ya məsələn Misirdə olan fitnə Sadətin vaxtında nə qədər o fitnəyə görə müsəlmanlar öldü, günahsız insanlar, hansı ki olan heç bir əlaqəsi yox idi o söhbətlərlə, heç bir o söhbətlərlə əlaqəsi yox idi. Sonra Suriyada nə baş verdi, subhanallah, şeyx İndiki Suriyanı görmədi, nələr baş verdi. İndi görmədi şeyx onu. Sonra Cəzairdə nə baş verdi? Bula görüb şeyx. Səbəb nədir şeyx deyir, rahimallah? Hamısı Quran sünnəyə müxalif olduqlarına görə. Quran sünnənin mənhəcinə müxalif olduqlarına görə. Çünki və ən böyük mənhəcin də əsaslarından biri Allah subhanətlə buyurur ki, Ləqəd kənə ləkum fi rasulilləhi Usvatun həsənə limən kənə yərcu allaha vəl-yəvmələ axir. Vəl-yəvmələ axir. Deməli, Allah subhanətlə buyur ki, Əhzab 21-də Peyğəmbər sallallahu aleyhi və səlləmdə sizin üçün gözəl ibrət var. Lakin heç bir kez bu ayə baxmır, xüsusən bidətçilər. Hizbilər bu ayə baxmırlar. Onlar bu ayə elə baxırlar ki, gəl ki, əxlaq yəni durmaq, oturmaq, yemək yəndə bismillə demək, qutananda ələmdə, bu cür baxırlar, kifayətlənirlər. Hansı ki, bu hər bir məsələyə aiddir. Hər bir məsələyə. Ona görə Şeyx də Rahimullah buyurur ki, kim əgər Allahın hökmünü istəyirsə, Peyğəmbər sallallahu aleyhi ve sələni başlasın. Onu oxşamaqdan, onun yoluna gedməkdən, bidətlərdən uzaq olmaqdan, hakimləri təkfir eləməklə yox. Nümayişlərlə yox, hakimlərə qarşı çıxmaqla yox. O üslub səhvdir. O üslubla heç kez heç də inali olmayacaq və əksinə zəll olacaq. Əksinə səbəb olacaq fitnəyə. Və ona görə şeyx deyir ki, rahimallah, bax Peyğəmbər sallallahu aleyhi ve sellem necə başladı. Ondan danışır. Peyğəmbər sallallahu aleyhi ve sellem başladı dəvətlə, fərdləri, sonra ümumən keçdi,
dəvətə. Hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sirasına fikir versək, açıq görsənir. Sonra, məsələn, nələr baş verdi Məkkədə? Birinci hicrət, ikinci hicrət. Sonra Allah subhanahu aleyhi ve sellem dövlət verdi onlara. Peyğəmbər sallallahu aleyhi ve sellem Allah taala verdi. Çünki Allahın yoluna gəldilər və nəticədə nə oldu? Nəticədə başladı İslamı yaymağa və s. və s. Ona görə deyir ki, Şeyx Rahimullah, bütün hər bir dəvətçi necə Peyğəmbər başlayıb və ya Peyğəmbərlər hamısı o cür başlamalıdır. O da Allah subhanahu aleyhi ve sellem yoluna dəvət eləmək tasfiyyə, təmizlik və sonra tərbiyyə. Bu, ən birinci, qardaşlar. Yəni, ən birinci şeyx deyir ki, rahimullah, ən birinci təmizlik olmalıdır, xüsusən də əqidədə. Nə qədər əqidə var indi və hamı deyir ki, müsəlmanıq, və hamı deyir ki, cənnət əli yalnız bizi, və hamı deyir ki, bizdən başqa hamısı kafirdir. Müsəlmanlar elə, mənim kristiyanlardan, bütpərəslərdən, xristiyanlardan danışmıram. Bu birinci səbəb, təmizlik. Şeyx deyir ki, ikinci səbəb, və şey üthəni, ikinci məsələ, ən yaxtarını, mə hədi təsfiyyə, ət-tərbiyyə, əl-şəbəb, əl-müslim, əl-nəşi, ələ hədə İslam, əl-müsaffa, və nəhunu idə dərəsnə, hal əl-cəmaəti l-İslamiyyə l-qaimə əl-ən, mundu qarabatı qarni minə zəmən, ləvəcədnə kəthirə minhum, ləm yəstəfidu şeyən, rəğmə siyahihim və rəğmə ziaqihim, ənəhum yuridunə hükumə, hükumətəl İslamiyyə və rubbəmə səfəqü dümə əl-əmriyə kəthirə və kəthirə ciddən, dünə ən yəstəfidu min dəlikə şeyən itlaqan. Yəni, Şeyx Rahimullah o məsələyə toxunur ki, hizbilərdən danışır ki, bab, bugün şahid olduq ki, hizbilər bu təmizliyi və əxlaqa heç birinə fikir verməyiblər. Baxma, hükuma İslamiyyə, hükuma İslamiyyə deyə-deyə. Heç birinə fikir verməyiblər. Yəni, onlar hükuma İslamiyyə bunsuz istəyiblər nail olmaq. Və bu da mümkün deyil, Şeyx deyir, rəhməllah. Və onun nəticəsində nə qədər insan, nə qədər qanlar tökülüb günahsız və s. və s. Ona görə Şeyx Rahimullah burada deyir ki, mən bir dənə onların başçılarından biri Şeyx Həsən Əl-Bənnəyə toxunur. Ona Həsən Əl-Bənnə deyib bu sözü. Yəni, mənim zənnimə görə. Deyir ki, Şeyx Rahimullah deyir ki, deyib ki, onların başçılarından biri Əqimu dövlətəli İsləmi fi qulubikum tuqam ləkum fi ardikum. İslam dövlətini qəlbimizdə qurun, sizin üçün yerizində qursun Allah. Qəlbimizdə İslamı qurun, Allah taala yerizində sizin üçün qursun. Və lakin şeyx demək istəyir ki, bunlar hətta öz başçılarının sözünü götürməyiblər. Yəni, görün, nə püskündədirlər. Bunlar azmış bir tayfadır. Azmış şeytani dəstələrdir. Ancaq nə gətirirlər? Müsəlman ölkələrində fitnə, fəsad, ölüm, zəlillik, aclıq, həm müsəlmanlara, həm ölkəyə ancaq zərər gətirməyə məşğuldurlar. Və salam. Hamısı nədir? O fikirlər, səhv fikirlər, səhv yanaşmalar. Və şeyx toxunur və, yəni, xülasə, yəni şeyx demək istəyir ki, islah yolu Peyğəmbərin yoludur, sallallahu aleyhi ve sellem. Peyğəmbər necə başlayıb, o cür başlamaq lazımdır. O da Allah subhanahu aleyhi ve sellem yoluna dəvət, Allah tövhidi dəvət, tövhidə dəvət, tövhid təmizlənməlidir, təsfiyyə təmizliyi və tərbiyyə və xüsusən də cavanlar tərbiyyə məsələsinə fikir vermədilər və onda da Peyğəmbər sallallahu aleyhi ve sellemə, Peyğəmbər sallallahu aleyhi ve sellemdə əxlaq var, çünki Allah subhanahu aleyhi ve sellem buyurur ki, artıq sizdə Peyğəmbərdə sizin üçün böyük nə var, ibrət var. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem barədə deyir ki, o göy böyük əxlaq sahibi idi və s. və s. Yəni, çıxış yolu, mənhəc, islahı yolu budur yalnız və sonra şeyx, yəni bu birinci sualın cavabını qutarır və keçir ikinci suala. İnşallah bu qalsın gələn dərsimizə. Allah subhanahu aleyhi ve sellem şeyxə rəhmət eləsin. Allah ümumiyyətlə alimlərimizə rəhmət eləsin. Allah müsəlmanlara kömək olsun. Allah subhanahu aleyhi ve sellem bizi dində sabit etsin. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.